17-ci əsrdən başlayaraq müasir dövrədə Azərbaycan təsviri incəsənətinin nümunələri, boyakarlıq və qrafik əsərlər. Bütün bunları Bakı Metropoliteninin Milli İncəsənət Muzeyi ilə birgə reallaşdırdığı layihə çərçivəsində Nərimanov metrostansiyasının keçidlərində açılan sərgidə görmək mümkündür. Layihənin məqsədi muzeyin şəhər infrastrukturuna inteqrasiyası, eləcə də şəhər sakinləri və qonaqları Azərbaycanın görkəmli rəssamlarının əvəzolunmaz sənət dünyası ilə yaxından tanış etməkdir. Bizim Nərimanov stansiyasının keçidlərində Azərbaycanın görkəmli rəssamlarının 85 əsərindən ibarət sərgi başlanır. Mirzə Qədim İrəvanidən başlayaraq, 17-ci əsrdən başlayaraq bugünümüzə qədər olan bütün məşhur əsərlər burada sərgilənəcək. Bu qədər əsəri bir məkanda, bir yerdə görmək hər zaman alınmır, hər zaman mümkün olmur. Layihə ilə bağlı bir il ərzində hazırlıq işləri görülüb. Seçilən əsərlərin rəngarəng olmasına, müxtəlif üslub və cərəyanları əhatə etməsinə xüsusi diqqət yetirilib. Sərgilənən əsərlər Azərbaycanın təsviri sənət tarixində önəmli yer tutan Əzim Əzimzadə, Tağı Tağıyev, Mikayıl Abdullayev, Səttar Bəhluzadə, Tahir Salahov, Çingiz Fərzəliyev və başqa görkəmli rəssamların yaradıcılığındandır. Göstərilən əsərlər Azərbaycan incəsənətinin antologiyasıdır. Bu əsərlər çox böyük tarixi dövrü əhatə edir. 17-ci əsrdən başlayaraq burada bizim milli Təbriz miniatürü təqdim olunur. Ta müasir rəssamlarımıza qədər əsərlər təqdim olunur. Həmin rəssamlar doğrudan milli incəsənətimizə böyük təsir göstərib. Milli İncəsənət Muzeyinin bələdçiləri ziyarətçilərə nümayiş olunan əsərlər barədə məlumat veriblər. Sərnişinlərin rəsm əsərləri ilə bağlı suallarını cavablandırıblar. Cavanlardır, gənclərdir, baxırlar, biz də baxırıq. Çünki buna ilham var, çünki bizim bu sənətimizdir. Burada Milli İncəsənət xadimlərimizin, görkəmli rəssamlarımızın əsərləri yer almaqdadır. Bu cür əsərləri görmək, onlarla tanış olmaq, biz gənclərin maariflənməsi üçün böyük bir addımdır. Qeyd edək ki, sərgi izləyicilərinə smartfon və planşetlərə QR kod proqramını yükləməklə rəssamların sənət əsərləri ilə virtual şəkildə tanış olmaq imkanı da yaradılıb. Sərgi 6 ay davam edəcək. Nailə Həsənova, Rüfət Ələkbərov, CBC.